Salam. Real TV-də Azərbaycanın general-mayoru Polad Həşimovun profilidir. Amma bugün Polad Həşimov yox. Polad Həşimovun xanımı Ofeliya xanım bizimlə söhbətləşəcək. Və Polad Həşimov isə haqqın ən yüksək nöqtəsində dayanaraq bizə qulaq asacaq. Ofeliya xanım, həyat yoldaşını şəhid vermiş general-mayor xanımı üçün şəhidlik, şəhidlik zirvəsi nədir? Bunu necə izah edə bilərsiniz? Təbii ki, şəhidlik ən böyük zirvədir. Hər kəsin əldə edə bilməyəcəyi, hər kəsin yetişə bilməyəcəyi zirvədir. Ora ancaq qəhrəmanlar yetişə bilir. Və o qəhrəmanlardan biri də Polad Həşimovdur. Onu bütün həyatı ilə, əməlləri ilə qazandı. Ailəsində, övladları ilə münasibətdə, yəni o nələr aşılayırdı? Amma çox ətraflı bir istəyərdim danışasız, yəni maraqlı olar. Bu zirviyə gəlib qalxmış bir fəxrimiz öz ailəsində bu hissləri, vətənpərvərliyi necə aşılayıb, necə övladlarına bunu çatdırmağa çalışıb? Mən sizə deyim ki, mən Polad Həşimov kimi insanlar haqqında həmişə əsərlərdə oxumuşam. Hamımız bədii əsərlərdə oxumuşuq, nağıllarda oxumuşuq. Onlar mənə çox şablon səslənirdi. Elə bilirdim ki, şişirdilmiş sözlərdir. Belə insanlar yoxdur, yaşamır. Onları ədiblər ya insanlar dastanlarda onları şişirdirlər, böyüdürlər. Ancaq mən Polad Həşimovla hardasa 17 il olacaqdı bir yerdə yaşadım. Onu gördüm ki, o həqiqətən bütün canı, qanı ilə vətənə bağlı insan idi. Hər əməli ilə, hər şey ilə. Və bunu həm də aşılayırdı. O dildə bunu eləmirdi, əməlində göstərirdi. Vətən sevgisi, torpaq sevgisi, millət sevgisi, nə qədər olarmış insanda. O bunu hər saniyə yaşayırdı, göstərirdi, öyrədirdi, anladırdı. Təbii ki, evlatlarını da elə böyüdürdü. Sözlə demirdi, evlatlarını heç vaxt vətən haqqında gözəl sözlər, pafoslu sözlər danışmırdı. O göstərirdi sadəcə. Məsəl üçün? O göstərirdi. Məsələn, ona ehtiyac olanda, o hətta uşağının ona ehtiyacı olduğu anda uşağını qoyub gedirdi. Hərbi hissəyə, əskərlərin yanına. Halbuki evladının evdə ona ehtiyacı var idi. Başa düşürsünüz. Bu dərəcədə o özünü torpağına, millətinə, o əskərlərinə balam deyirdi həmişə. Onlara səhəst etmişdi. Günlərlə o evə gəlmirdi. Həmişə səngərlərdə olurdu, cəbhə bölgəsində olurdu. Mən sizə deyim ki, əgər siz bizim kadrlara baxsanız, istər ad günü, istər bayramlar, heç birində o yoxdur. Hamısında biz özümüz təkik. Çünki o bütün günləri, bütün ömrünü ancaq hərbi hissələrdə, əskərlərin yanında, səngərlərdə olurdu. Bütün həyatını sərf eləmişdi, həsr eləmişdi. Yəni, pafoslu sözlərlə yenə deyirəm, danışmırdı. Bunu öz əməlləri ilə göstərirdi. Bəs, Ofeliya xanım, bax, biz Azərbaycanın yəni, şəhidlərinin, vətənpərvər oğullarının ümumiləşmiş obrazları çoxdur. Və onlardan da biri Polad Həşimov oldu. İndi mənə bir şey çox maraqlı gəlir ki, ümumiyyətlə, bax deyirsiniz ki, evə gəlmirdi, cəfə bölgələrində, döyüş bölgələrində olurdu, hərbi hissələrə gedirdi. Bax, bu o müddətdə, yəni elə bir xüsusiyyəti var idi mi ki, tutaq ki, oradakı o problemləri, vətənin dərdini evə gətirsin, ya məsəl üçün onu ailəsinə gətirsin. Bax, o hisslər o maraqlıdır mənə. Qətiyyən. Aha. Mən bilirdim ki, o çox ağır yerlərdən gəlir, çox çətin yerlərdən gəlir. Amma qapıdan içəri elə gülə-gülə girirdi ki, həmişə üzü gülürdü, həmişə. Heç vaxt o çətinliyi bizə hiss elətdirməyib, heç bir vaxt. Heç vaxt onun uşaqları onun nə yaşadığını və yaxud da mən onun nələr yaşadığını bilməmişəm. İnanın ki, kənardan eşitmişəm ki, bax, o əziyyətli yolları keçir. Ancaq onu evə gələndə heç vaxt bildirmədi. Yorğun olurdu, ancaq qapıdan içəri girən kimi uşaqlar ilə batinkalarını çıxardırdı. Birinci uşaqlar ilə oynayırdı, oğlanlar ilə güləşirdi, boks oynayırdı. Aha. Çox yorğun olurdu, çox. Ancaq birinci onlarla oynayırdı, sonra keçib hamama əl-üzünü yuyub yemək yeyirdi. Heç vaxt hiss elətdirmirdi, heç bir vaxt. Aha. Bilməmişik. Ofeliya xanım, bizim milli qəhrəmanlarımız var. İstər indi sağ olanlar, həyatlarını artıq canlarını fəda edənlər. Ya bizim öndə olan hərb xadimlərimiz var, döyüş yolu keçmiş insanlarımız var. Bax, onların Polad Həşimovun münasibətləri, yəni bax, əlaqələrindən istəyərdim, yəni məlumatınız varsa. Mən bilirdim ki, o bizim qəhrəmanlarımızın hamısını çox yaxından tanıyırdı. Bilirdim, ünsiyyətləri var, onları hörmət edirdi, onları sevirdi, dəyərləndirirdi. Çünki o insanların hamısının əqidəsi eyni idi, onların amalı eyni idi.
O insanlar onsuz da bir-birlərini axtarıb tapırlar. Çünki onların yolu birdir. Ofeliya xanım, gəlin danışaq aprel döyüşlərindən. Aprel döyüşləri əslində elə bax bu 12 iyul döyüşləri də aprel döyüşlərinin bir növ belə deyək yetirmələri idi. Və mən öyrəndim ki Polad Həşimov heç demə aprel döyüşlərində yaralanıb. Bax bu barədə istəyirəm danışasız. Yəni ki onun yaralanması barədə. Mən sözünüzü yəni indi araşdıranda məlum oldu ki belə bir hadisə olub. Mən bir balaca aprel döyüşləri haqqında danışım sizə. Deməli, biz aprel döyüşlərinin, təbii ki, onlar hərbi sirdir, bunu bildirməzdilər. Ancaq biz gecə, onda o zaman Bərdədə yaşayırdıq. Gecə biz gördük ki, çox güclü səslər eşidilir. Evin qapısı, pəncərəsi silkələnir. Səhər bildik ki, artıq orada döyüşlər başlayıb. Polad da o zaman getmişdi döyüşlərə. Bəli, orada yaralanmışdı, ayağından yaralanıb. Bunu biz çox qohumlardan eşitdik, orada Bərdə cəmaatından eşitdik bunu. Ancaq o bunu bizə bildirmədi, inanın. Çox gec gəldi evə olmağına, döyüşlər bitəndən sonra. Yəni, o bunu boynuna almadı, hətta bildirmədi. Çünki o elə insan idi, heç bir sıxıntısını bildirməzdi. Nə qədər vaxt çəkdi, özür istəyirəm, onun evə gəlməyi? Deməli, aprel döyüşləri aprelin birindən ikisinə keçən gecə başlayıb və 4 gün davam edib, günorta saat 12-də bitmişdi. 12 tamamda döyüşlər bitən kimi o mənə zəng eləmişdi. Hər şey gözəldir, hər şey yaxşıdır, şükür Allaha, bax bu cür danışdı. Ancaq sonra hardasa bir 20 gün o gəlmədi. Telefon əlaqəmiz olurdu, danışırdıq. Həmin müddətdə mən ondan soruşurdum ki, niyə gəlmirsən, hər kəs gəlib. O deyirdi ki, bəs buranı tək qoymaq olmaz axı, burada qalmaq lazımdır. O evə gəldi, əslində evə gəldi. Gələndə də bir balaca ayağında, gəzişində problem var idi. Sonra mən dedim ki, deməli, danışılanlar düzdür. Ancaq mən baxdım ki, onun yəni ayağındakı yara, bəlkə də mən qəlpə yarasını tanımıram, çünki görməmişəm. Sadəcə bir qızartı idi onun ayağındakı yara. Sən demə, o yaralanıbdır və o da dedi ki, uzun müddət batinkanın içində qalıb ayağım, ona görə belə gəzirəm. Yəni, o yaralanmağını bildirmədi bizə. Mən onu bilmədim. Yaralanmasını bildirmədi. Bildirmədi, xeyr. Bəs ondan nə qədər sonra qayıtdı öz demək, işinə, yəni hərbi işinə? Hər gün o işində idi, hər gün. Sadəcə bir gün evə gəldi, aha. Hər gün səhərdən. Elə olurdu ki, o yenə də iki gün, üç gün evdə olmurdu, yenə gedirdi cəbhə bölgəsinə. Yəni biz bu həyatı öyrəşmişdik artıq, mən ondan tələb eləmirdim. Niyə evə gəlmirsən, niyə evdə olmursan, çünki onu tanıyırdım. O həmişə əskərlərinin yanında idi. Onları heç vaxt tək qoymur. Əskərləri qeyd edirsiniz və mən çoxlu xatirələr eşitdim. Onun belə deyək, rəhbərliyi altında qulluq etmiş əskərlər çox maraqlı, çox dəyərli fikirlər söyləyiblər onunla münasibətlərdən. Bax o əskərlərlə münasibətlər məsəl üçün deyirlər ki, çox sadə insandır. Məsələn, rütbəsi olmasına baxmayaraq, hətta öz qollarını çırmayıb, əskərlə bərabər əskərin etməli olduğu işi görürmüş. Bax, bu sadəlikdən biraz danışaq. Yəni, əslində vətənpərvər insan sadə olmalıdır və bunu da Polad Həşimov nümayiş etdirdi. Polad Həşimov həqiqətən də sadə insan idi. Əskərlərinə qarşı çox böyük sevgisi var idi, öz evladları kimi. Təbii ki, öz zəhmi yerində, yəni onun komandirliyi yerində. Ancaq o əskərlərinə, hətta mənim eşitdiyimə görə cəza verəndə belə elə cəza verirmiş ki, onlardan onlar faydalansınlar. Yəni, ağrımasınlar, inciməsinlər, ondan faydalansınlar, bir şey götürsünlər özlərinə. Mən də bu xatirələri təbii ki, eşidirəm, oxuyuram, belə bilirəm. Çünki o çox şey evdə danışmırdı. Əskərlərinə qarşı, zabitlər, işçilərə qarşı həddən artıq hörmətçilik idi, həddən artıq. Onlar hamısı ona hörmət edirdilər. Onunla bir kəlmə danışanda belə çəkinirdilər. Yəni, bir kəlmə sözü belə ehtiyatla deyirdilər. Bunu mən hətta gözlərimlə görmüşəm. Yəni, o, üçün, məsələn, o gedirdi, məsələn, biz, mən görürdüm ki, onlar hamısı işdən çıxıb gəlirlər. Mən görürdüm ki, o gəlirdi, heç kəs onu ötə bilmirdi. Və yaxud da hamı gözləyirdi ki, o evə gəlib çatsın, sonra onu keçsinlər. Aha. Yəni, bu dərəcədə ondan çəkinirdilər, ona hörmət eləyirdilər. Amma bütün bu şeylərin altında onun o zabitlərə qarşı böyük qayğısı var idi, diqqəti var idi. Ondan heç bir zabit onunla işlədiyi müddətdə onun hər hansı bir narahatçılığını görməmişdi. Mən bunu dəfələrlə eşitmişəm, dəfələrlə. Hətta iş yerləri dəyişiləndə belə çox zabit ondan aralanmaq istəmirdi. O deyirdi ki, mən Polad Həşimovun komandanlığı altında işləmək istəyirəm. Bunların hamısını mən görmüşəm. 12 yula keçməzdən qabaq, mən istəyirəm belə bir sual verim. Olubmu nə vaxtsa Polad Həşimov
Tutaq ki, evdə şəhidlik məsələlərindən danışsın, şəhadətdən danışsın. Ki, məsəl üçün, nə vaxtsa mən də şəhid ola bilərəm bir əskər kimi, vətənimi qoruyan bir hərbiçi kimi. Heç vaxt danışıb mı belə yəni? Heç vaxt. Ümumiyyətlə, o çox az danışan insandı. Çox az danışdı. 3 ya 4 kəlmə deyərdi. O 3-4 kəlmənin içində çox böyük mənalar var idi. Mənim üçün çox zövq verirdi onun danışığından mənasını axtarıb tapmaq, inanın. Getdikcə bu məni, əvvəllər mənə çətin gəlirdi onun sözlərinin sirrini açmaq. Amma getdikcə mən onu axtarırdım, görə o nə demək istəyir. Qaldı ki, şəhidlik haqqında, vətənpərvərlik haqqında heç nə danışmırdı. Yenə deyirəm, işi ilə, əməli ilə göstərirdi. Bir də həddən artıq kitablar alardı uşaqlara. Nə mövzuda kitablar? Qarabağ tarixi, Qocalıq həqiqətləri, milli qəhrəmanlarımız, şairlərimizin Qarabağ haqqında, Xocalı haqqında şeirləri, bax, belə kitablar bizdə çoxdur, həddindən artıq çoxdur. Bunları alırdı, özü də oxuyurdu və qoyurdu kitab rəfinə. Və o göstərirdi ki, bax, vətənpərvərlik budur. Yəni, bunu sözlə deməklə olmur, bunu əməllə o göstərirdi. 12 yıldan danışaq, Ofeliya xanım. 12 yılda bu hadisələr Azərbaycan Ermənistan sərhədində baş vermiş bu təxribat və Azərbaycan ordusunun inamlı qələbəsi. Ümumiyyətlə, bax, həmin vaxt Polad Həşimov haradaydı, onun əhval ruhiyyəsi, yəni görüşmüşdünüz də o gedəndə cəbhə bölgəsində. Bax, bu barədə istəyirəm ətraflı danışasınız. Biz Şəmkirdə idi o vaxt. Axırıncı dəfə iyun ayının 29-unda biz Poladdan ayrılmışıq. Biz rayona getdik, bizi yola saldı. Həmişə bizi çox deməli yola salırdı öz axıra qədər. Amma bu dəfə sadəcə bizə əşyalarımızı yığmağa kömək elədi. Tələsdi, işə tələsdi. Ondan sonra biz rayonda olarkən bir neçə dəfə danışmışıq onunla telefonda. Ya maraqlanırdı necə siz, nə edirsiniz. Axırıncı bu, deməli, 12 yıldan bir neçə gün əvvəl artıq telefona zəng çatmadı. Ümumiyyətlə, o telefon işlətmirdi. İşlətmirdi. O heç vaxt telefon işlətməyib. Yəni, onunla sadəcə belə əlaqə yaratmaq olurdu ki, o yalnız özü zəng edə bilərdi. Və yaxud da biz ona yalnız ya mesaj atardıq, ya zəng edərdi, ona vaxtsa telefonu açardı. Onda görərdi ki, ona mesaj gəlib, zəng gəlib, onda o özü bizimlə əlaqə yaradırdı. Biz gördük ki, artıq bir neçə gün keçib, yəni o bizim mesajlarımıza xəbər cavab vermir. Sən demə orada vəziyyət gərginləşib, o artıq qalxıb yuxarıya və belə bir hadisə baş verib. Yəni, çox qəfil oldu bizim üçün. Çox qəfil. Ofeliya xanım, mən əslində bunu söhbətin əvvəlində qeyd etməli idim. Deməli, Polad Həşimov öz toy mərasimini Türkiyədəki hərbi təhsilini başa vurandan sonra gəlib edib. O barədə istəyərdim, biraz danışaq. Yəni, onun vətənpərvərliyinin, necə deyim, sərhəddi yox idi. O vətən üçün hər şey edə bilərdi. Bizim toyumuza çox az qalmışdı. Hətta bilirsiniz ki, elalət adəti ilə hər şey danışılmışdı, şadlıq evi, bütün məsələlər həll olunmuşdu. Ancaq o gəldi ki, mən Türkiyəyə getməliyəm, Nazirlik tərəfindən göndərilir, 2 aylıq təhsil almalıyam orada. Yəni, hər şey ləğv etdi, sırf o təhsilini almaq üçün, çünki onu ora göndərirdilər və o əmri yerinə yetirməli idi. Yəni, yenə deyim, onun vətənpərvərlik hissləri o qədər geniş idi ki, o hər şeyin üstündən xətt çəkə bilərdi öz şəxsi məsələlərini və xətt çəkdi də. Bunu öz həyatı ilə, öz ölümü ilə sübut elədi. Ofeliya xanım, və mən bir sual da verəcəm, yəni son olaraq. Yəni, həmin döyüşlərdə biz şəhidlər verdik, yəni ordumuzun zabitləri, əskərləri şəhid oldu. Ordumuz qələbə qazandı əslində. Ümumiyyətlə, mən bilmək istəyərdim bir şəhid xanımı kimi, bax, bu vətənpərvərlik hisslərini istəyirəm, yenə biz qayıdaq. Ordumuzun gələcək qələbələrinə, torpaqlarımız indi, bax, işğal altındadır, amma artıq insanlarda bir ruh yüksəkliyi var. Bax, bu arada istəyərdim ki, bir şəhid xanımı kimi danışasınız. Bizim çox güclü ordumuz var. Biz həmişə ordumuza güvənirik, inanırıq. Eyni zamanda həmişə Polad da bunu qeyd edirdi ki, çox güclü orduya sahibik. Vətənpərvərlik hissləri bizdə çox güclüdür. Tarixən olub bu, tarixən belə olubdur. Bilirsiniz ki, bir millətin uzun əsrlər boyu var olması üçün orada vətənpərvərlik hissləri çox güclü olmalıdır, çox güclü insanlar olmalıdır Polad Həşimov kimi. Şükür Allaha ki, biz elə bir ölkədə yaşayırıq. Dövlətçiliyimiz çox güclüdür, inanırıq. Biz bilirik ki, bir gün torpaqlarımız azad olacaq, işğaldan azad olunacaq. Amma təbii ki, itkilər nəticəsində əldə olunacaq bu. Məsələn, biz Azərbaycan üçün çox önəmli olan, çox güclü bir hərbiçini itirdik. Bilirik ki, o torpaqların geri qayıdılması o qədər də asan deyil.
Məsələn, mən sizə deyim ki, bir şey mən sizə qeyd eləmək istəyirəm ki, Polad 25-26 il ön cəbhədə xidmət edib. Siz təsəvvür edin ki, həmin ön cəbhəni o qədər gözəl tanıyırdı ki, hər daşını, dərəsini, bulağını, çayını, otunu, çiçəyini yerli əhalidən də gözəl tanıyırdı. Çünki o ömrünü ora həsr etmişdi, sərf etmişdi. Yəni, onun üçün orada keçilməz bir yer yox idi, hər şeyi bilirdi. O bütün ömrünü ora həsr etmişdi cəbhəyə, vətənə, millətə, xalqa həsr etmişdi. Mən inanıram ki, bir gün Azərbaycan torpaqları işğaldan azad olacaq, düz itkilərimiz olacaq, böyük oğullarımızı verəcək, itirəcək. Ancaq bu torpaqlar bir gün azad olunmalıdır. Ora bizimdir, Azərbaycanındır. Bilirsiniz, artıq Polad Həşimov yoxdur. O mənə çox böyük bir sərvət qoyub gedib. Bilirsiniz, o sərvət nədir? Onun düzgün yolu, onun amalı, əqidəsi, ideyaları, fikirləri. Hamısını xatırlayıram. O qədər gözəl şeylər öyrədib ki mənə. O qədər gözəl bir əninə qoyub gedib ki bizim ailədə. Yəni, mənim sadəcə indi bundan sonra bir yolum var. O mənə 3 evlad qoyub gedib. Mən onun evladlarını onun adına layiq yetişdirməliyəm. Buna görə də əlimdən gələn hər bir şeyi eləməyə hazıram, eləyəcəm də. Bir Polad düzdür, mən şəhid verdim. Ancaq yerdə onun 2 oğlu var. Mən oğulları onun qədər vətənpərvər yetişdirməliyəm. Amma mən çox çalışacağım. Onun adını daim yaşatmaq üçün və onun evlatlarını da onun kimi vətəninə, xalqına, millətinə bağlı bir insan kimi yetişdirmək üçün çox çalışacağım. Ofeliya xanım, təşəkkür edirik bizə Azərbaycanın böyük oğlunu general-mayor Polad Həşimovu anlattığınız üçün sizə minnətdarıq. Mən təşəkkür edirəm. Real TV-də Azərbaycanın general-mayoru Polad Həşimovun profili idi və ənənəmizdən biraz kənara çıxaraq təbii ki, Polad Həşimovu bizə onun həyat yoldaşı Ofeliya xanım anlattı. Vətənimizin başı həmişə ucu olsun. Salamat qalın. Biz birlikdə güclüyük.